Adamlar Neşriyatı, Birinci Sinif Mentik, Beyin Gimnastikası kitabı, sayfa 72, sual 2. Bu sualımız cədvəllər bölməsinə aiddir. Cədvəlin əməl hissəsi boş bırakılmıştır. Burada hansı əməlin olduğunu biz cədvəlin daxilindəki ədədlərə baxaraq özümüz müəyyən etməliyik. Yenə də qayda dəyişilməzdir. Sətirlər üzrə və sütunlar üzrə yerləşən ədədlərin birləşməsinə nəzər salmalıyıq. Sətirlər üzrə 18, sütunlar üzrə 10 ədədini götürək. 18'dan 10 çıxaq. 8 çıx 0, 8, 1 çıx 1, 0. Gördüyümüz kimi, fərq 8 alındı və onların birləşməsindəki ədəd də 8'dir. Veya 14 və 10 ədədlərinin birləşməsinə baxaq. 14 çıx 10 bərabərdir. 4 çıx 0, 4, 1 çıx 1, 0. Gördüyümüz kimi, fərqdə 4 ədədini aldıq və onların birləşməsindəki ədəd 4'dür. Deməli, buradakı əməl çıxma əməldir. İndi bu əməlin doğruluğunu yoxlamaq üçün digər məlum ədədlərə də baxaq. Məsələn, 14-dən 6 çıxırıq, 8-ə bərabər olur fərq və onların birləşməsindəki ədəd 8-dir. Deməli, cədvəlimizdə verilən, açıq şəkildə verilən bütün ədədlərin doğruluğunu yoxladıq. İndi isə 17 və 9-un kəsişməsinə baxaraq sualı tapa bilərik. 17 çıx 9 bərabərdir 8-ə. Deməli, sual bərabərdir 8-ə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.